Eşq və ağıl insanın fitri xüsusiyyətləridir. Eşq və həqiqət axtarışı insana verilən fitri xüsusiyyətlərdir. Mən mövzunun adını belə qoydum. Hüseyn həqiqət aşığı, haqq aşığı. Haqq axtarışı və eşq, bunlar ikisi də insanın fitrətində qoyulub. İnsan bu iki xüsusiyyətlə doğulur. İnsan bunlardan ayrı doğulmur. İnsan doğularkən həqiqət axtarışı ilə birlikdə dünyaya gəlir. Həqiqət axtarışı onun vücudunda var. Fikir versiniz, bunu görərsiniz. Hətta uşağın özündə bunu görərsiniz. Fikir vermişsiniz, 3 yaşında uşaq, 2 yaşında uşaq hey soruşur, bu niyə belə oldu? Bu nədir? Düzdür, niyə soruşur? O həqiqət axtarır. Allah onun içində bunu qoyub. O həqiqət axtarışındadır. Ana, ata bəzi vaxtlar məzəmmət edir, danlayır, təhqir edir uşağı ki, sənə lazım deyil belə suallar. Bəzi suallar lazım deyil, əlbəttə lazım deyil. Amma yolu o deyil. Uşaqda olan o həqiqət axtarışın dəfn eləmək olmaz, öldürmək olmaz. Uşağı yönlətmək lazımdır. Demək lazımdır, burada axtarma məsələləri, başqa yerdə axtar məsələləri. Bu sənin xeyri olmayacaq bu suallar. Başqa suallar ver bizə. Amma qışqırıb uşağı vurmaq, o yanlışdır. O uşağın içində olan xüsusiyyətdir, daxilindədir. Allah onu elə dünyaya gətirib, o həqiqət axtarır. Ona görə sual verir. Fikir verimsiz uşağı gətirirsən, maşında hədiyə almışsan, gətirirsən, verirsən, biraz baxır, oynayır, oynayır, onu qırmaq istəyir. Niyə? Qırım görüm nə olacaq? Həqiqətinə varmaq istəyir, qırsam nə olacaq bu? Qırdı, sonra onu da qırım, görüm nə olacaq? O uşağın fitrətindədir, Allah qoyub ona. Məsələnin kökünə gedib varmaq istəyir. Nə var burada görəsən? Həqiqət axtarır. Məsələnin fövqündə nə dayanıb, o tərəfində nə dayanıb, kökündə nə dayanıb, onu axtarır. Həqiqət axtarışı. İnsan həqiqəti tapa bilər. Peyğəmbərin dualarındandır. Allahumma ərnil əşyəə kəmahiyə. Hər şeyin həqiqətini mənə göstər. Həqiqəti görə bilim. Zahiri görməyim, batını görə bilim. Allah bunu insan yaranında yaradır insanla birlikdə. Və bu his, həqiqət axtarışı insan ölənə qədər insanla birlikdədir. Əbu Reyhan Biruni bir şəxs idi, can verəndə can verirdi son anlarda. Bir fəqih deyir, müştəhid deyir, gəldim baş çəkim ona. Gəldim, yaxınlaşdım ona ki, baş çəkim. Gördüm, son anlarıdır, son nəfəsləri alır və dünyasını dəyişəcək. Əbu Reyhan Biruni qayıtdı, onlar bir dənə sual verim. Nə sual, deyib, irs haqqında, irs bilirsin nədir, insan öləndən sonra irs qoyur gedir. Onlar irs haqqında bir dənə sual verim. Fəqih deyir, qayıtdım ona ki, indi daha indi doğrusun deyim də sənə, biraz üçün gedirsən, bu dünyavı dəyişirsən, bunu bilib neyəcəksən ki sən? Deyir, Əbu Reyhan Biruni bir dənə cümlə dedi. O da bu idi ki, bunu bilib ölsəm yaxşıdır, yoxsa bilməyib ölsəm yaxşıdır. Deyir, mən cavab verdim, bilib ölsən yaxşıdır. Bilgi ilə ölsəm yaxşıdır, bir şeyin həqiqətinə varıb bu dünyasını, dünyamı dəyişsəm yaxşıdır, yoxsa həqiqətin varmayıb ölsəm yaxşıdır. Dedim, yox, bilsən yaxşıdır, qoy bilim də. Deyim, mən cavabım verdim, evdən çıxdım, evimə çatmamış dünyasını dəyişdi Əbu Reyhan Biruni. Amma bildi getdi. Çünki istəyirdi bilsin. Bunu təkcə İslam dünyası demir, qərb dünyası da bunu deyir, Engels. Alman filosofudur, özü deyir, deyir, insanın vəziyyəti yaxşı olacaqsa, axmaq olacaqsa, axmaqdır, vəziyyəti yaxşıdır, heç nəyi dərk eləmir. Amma bir də var, insan pis halda yaşayır, vəziyyəti pisdir, məlumatlı yaşayır. Bu məlumatlı yaşayan o axmaqdan yaxşıdır. Çünki bu məlumatlı yaşayan imkanı pis olsa da belə həqiqət axtarışındadır. Amma o birisi imkanı yaxşıdır, amma heç nə axtarmır. Heç nə narahat eləmir ona, baxır dünyaya gəldi, getdi. Görsən, insan fitrətən bu xüsusiyyətlə doğulur. Həqiqət axtarışı. İstəyirəm, deyirəm, istəyirəm bunu deyim sizə ki, elə bir mövzu açmışam ki, iç aləminizlə danışıram. Sizin özünüzlə danışıram. Bu sizin xüsusiyyətinizdir. Bizim xüsusiyyətimizdir. Eşq də belədir. Eşq də mövzusu da insana aid olan bir mövzudur. Bu elə bir xüsusiyyətdir, bu eşq heyvanda yoxdur belə bir şey. Heyvanda eşq yoxdur. Ola bilər heyvanda balasına qarşı sevgi görərsiniz, o onun təbiətindən qaynaqlanır. İnstinktdir, o özü ağılla düşünüb sevmir o balasını.
Allah ona görə bunun təbiətində o istəyi qoyub ki, bu nəsil davam eləsin. Heyvan nəsli davam eləsin. Ona görə görsən, balası olur, qoruyur balasını. Hətta qorxaq bir dənə toyuqdur. Toyuq qorxaqdır da, düzdür. Qabağına gedən kim qaçır. Amma bir dənə cücə qoysun, çıxartsın yumurtadan, gedirsən balaların üstünə, səni üstünə cumur. Hücum edir üstünə, o qorxaq heyvan. Eşq onu şücaət deyib. Maraqlıdır. Balasına olan sevgi, düzdür, onda eşq yoxdur. Balasına olan o məhəbbət onu neyib? Şücaət deyib. Amma o məhəbbət, o balaya olan sevgi onun ağlından qaynaqlanmır. Onun təbii xüsusiyyətidir. Allah ona görə qoyub ki, bu nəsil davam eləsin. Heyvan nəsil davam eləsin. Otursun, fikirləşsin, belə bir şey yoxdur. O insandadır ki, onun eşq ağlına söykənir. İnsandadır ki, eşq ağlına söykənir. İnsandır. İnsanı heyvandan ayıran cəhətlərdən biridir bu eşq. Ona görə görürsünüz ki, heyvanda ağıl yoxdur, deyənə inkişaf yoxdur. Heyvanlarda inkişaf yoxdur. Düzdür, məsələn, gözəl işlər görürlər. Ağrıya baxsız, ağrı elə bir işlər görür ki, özü cəm halda, qapıda dayanan ağrı. Ana ağrı, işçi qüvvə gedir bal gətirməyə. Balı gətirəndə, daha doğrusu, güldən nəsə götürüb gətirir, şirə gətirir ağzında. Qapıda dayanan iki dənə ağrılar var. Dayanır, yoxlayım, görüm, nəsə gətirib ağzında. Nəsə gətiribsə içəri buraxır, nəsə gətirməyibsə qovur onu. Bunu Allah qoyub bunu heyvanın vücudunda, batinində. Qapıda dayanıb, izləyir, maraqlıdır. Amma bu ağrıda inkişaf yoxdur. Bu ağrı 200 il bundan qabaq da o işi görürdü, indi də. Dəyişiklik yoxdur olan işində. Dəyişiklik yoxdur. Siz indi baxırsınız ki, o ağrının sistemində bir dəyişiklik var. 300 il bundan qabaq da həmən işi görürlər, indi də. Hörümçəyin özü elə nizamlı, o qədər nizamlı ev düzəldir. Santimetr, millimetr söhbəti var onun o... Torunun aralarında santimetr, millimetr söhbət var. Allah o qədər ecazkar yaradıb bunu. Amma onlar düşünmürlər bunu. İnsan da düşünür və bir tarix yaradır. Heyvan onu düşünmür. İnsan da görsən, baxırsan 10 il bundan qabaq bir maşın çıxırdı, indi amma dəyişdi, maşın bir başqa cür maşın çıxartdılar. İnkişaf var. Heyvanda bu yoxdur. Eşq insana məxsus bir dənə xüsusiyyətdir. Düzdür, mələkdə də eşq var. Amma mələkdə olan eşqlə insanda olan eşqin də ümdə bir fərqi var. İnsanda olan eşqin içində dərd var. Mələkdə amma dərd yoxdur. Mələk dərd çəkmir. O insandır ki, dərd çəkmir. Dərd bilirsiniz nə boyda böyük neymətdir? Amma nə dərd? Çörəyin suyun dərdi, yemək dərdi. Bir nəfər mənə salam verəndə biraz soyuq salam verdi. O dərd, o dərdlər yox. Allahımdan ayrı düşmüşəm, o dərd. O qədər gözəl bir neymətdir ki. O səndə var, yeganə sənsən. Allah sənə dərd kimi neymət verib. Mövzum o olaydı, danışardım çoxlısı. Mələkdə eşq var, insanda da eşq var. Amma insanın eşqin içində dərd var, qəm var, yangı var. Dərd çəkir insan. Uzağam Allahımdan. Günahlar məni uzaqlaşdırıb. Harda dayanmışam. Amma insan... Görün insan kimdir. Görün bizə nələr yatıb. Necə gözəl yaradıb bizi Allah Taala. Həqiqətən ən gözəl varlıq bizik. Nə qədər Allah insanı gözəl yaradıb. Vələ insana qiymət verən... O eşqin arxasında dayanan ağıldır. Dedim sizə, iki dənə xüsusiyyət. Həqiqət axtarışı, eşq. Amma o eşq arxasında ağıl dayanıb. Ağıl olmayandan sonra insanın dəyəri, qiyməti yoxdur. İmamlar, məsumlar bir insana qiymət verəndə onun ağlı ilə veriblər. Süleyman adlı bir şəxs ilə yaxınlaşdım İmam Sadiqə, bir nəfəri başladım tərifləməyə. Tərifledim. Axırda İmam Sadiq əleyhissalam qayıtdı mənə, keyfə əqluhu. Bu təriflədiyin insan ağlı nə həddədir? Ağıllı insandır yoxsa yox? Kulturlədir. Gidim, bilmirəm. Dedi, innəs-səvab ələ qədril əql.
Savab ki Allah verir insana, ağlı qədər verir. İnsanın dəyəri ağlındadır. Sən də 5 manat xərcləmisən Allahın yolunda, bu birisi də 5 manat xərcləyib. Sən də Allaha xatir xərcləmisən, bu birisi də Allaha xatir xərcləyib. Sən də fəqirsən, fəqir ol-ola 5 manat xərcləmisən, bu birisi də fəqir ol-ola 5 manat xərcləyib. Amma sənin ağlın biraz onun ağlından daha kamildir deyənə, sənin bu 5 manatına görə Allah daha çox pay verir, onun 5 manatına Allah az pay verir. Ağıl da insanın qiymətindədir. Allah ona baxır. Allah onu ilə dəyər verir. Bu ağıl insanda var. Bu ağılla insan qalxır, mələyi də keçir. Gəlir mələk həddinə çatır. Bir həddə çatır ki, sonra mələk deyir ki, mən hara, sən getdiyin məqam. Peyğəmbərə mələk deyir. Mələk Peyğəmbərə deyir, sən elə yerə gedib çatmışsan ki, mən ora gedə bilmərəm. Bir vaxt gəlir mələyi keçir, bir vaxt mələk ilə birlikdədir, bir vaxt o qədər tənəzzül eləyir, insan ağlından istifadə eləmir. Gəlir, üzr istəyirəm bu ifadəyə, heyvan kimi yaşayır, heyvandan da düşür aşağıya, bitki kimi yaşayır, bitkidən də düşür aşağıya, daş kimi olur. Bitki nə mənada, bitki nəyə fikir verir? Bitkinin yalnız zahiri görkəmi var, insan da bəzi vaxtlar zahiri görkəminə fikir verir. Yalnız və yalnız. Bitkidən də bəzi vaxtlar düşür aşağıya olur daş. Daşdaşır qəlbi, bir nəfər məzlum görəndə qəlbində rəhm hissi oyanmır, olub daş. Bu insanda nələr var? Bu insan kiçik bir dənə aləmdir, kiçik bir aləm. Bu böyük aləm ki, görürsünüz, bütün məxluqat sistemi, sanki Allah Taala hamısını yığıb bir dənə insana, hamısını, sən içindədir. Sən bir dənə aləmsən. Adam kitab alanda, bir dənə misal çəkimsizsə, adam kitab alanda, gedirsən kitabxanaya kitab almağa, oxuyanlara deyirəm. Birinci neynirsən? Açırsan mündəricatına baxırsan. Mündəricat nədir? Axırda baxım görün mövzuları nədir? Mövzulara baxırsan, ona deyirlər mündəricat. Mövzulara baxırsan, yaxşı olsa o kitabı götürürsən. Kitabı almaq üçün mündəricata baxırsan. Kitabın bütün mövzuları o mündəricatda yerləşib, düzdür? Sıx formada. Geniş yox, sıx. Bütün yaradılış sistemini bir dənə kitaba bənzətsək, bütün yaradılış sistemini bir dənə kitaba bənzədin, bütün məxluqatı. O kitabın mündəricatı insandır. Bunun haqqında fikirləşəriz.